İnsanlara hürriyyət, millətlərə istiqlal deyən, Şərqdə ilk parlamentli respublika olan Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından biri, ömrü mühacirətdə keçən, ailəsini faciəli şəkildə itirən, Azərbaycan deyərək son nəfəsini verən Məhəmməd Əmin Rəsulzadə. 1884-cü il yanvarın 31-i Bakının Novxanı kəndində ruhani ailədə dünyaya gəlir. Sultan Məcid Qənizadənin Rus müsəlman məktəbində və Bakı Texniki məktəbində təhsil alır. Çox gənc yaşlarından publisistik və siyasi fəaliyyətə başlayır. Rəsulzadənin həm jurnalistlik, həm də siyasi fəaliyyəti üç böyük şəhərlə Bakı, Tehran və İstanbulla bağlıdır. 20-ci yüzilliyin əvvəllərində Şərqi Rus, Həyat, İrşad, İqbal, İstiqlal, Qurtuluş, Azərbaycan və sairə mətbu orqanlarda ictimai-siyasi, ədəbi məzmunlu yazılarla çıxış edir, bəzilərinə redaktorluq edir. Rəsulzadənin ilk mühacir həyatı 1909-cu ilin əvvəllərində başlayır. Bakıda təqiblərdən və həbs təhlükəsindən xilas olmaq üçün İrana üz tutur. Səttarxanla görüşür, İran Demokratik Partiyasını təsis edir, İrani Nou qəzetini yaradır. 1913-cü ildə Romanovlar sülaləsinin 300 illiyi ilə bağlı elan edilən əfvdən sonra Rəsulzadə də bir çox mühacir kimi vətənə qayıdır. Müsavat Partiyasını və onun ideyalarını təbliğ edən Açıq Söz qəzetini yaradır və bu qəzetin vasitəsilə istiqlal ideyalarını yayır. 1918-ci ilin aprelində yaradılan Zaqafqaziya Seymində müsəlman fraksiyasının lideri kimi iştirak edir, Azərbaycan Müvəqqəti Milli Şurasının sədri seçilir. Milli Şura mayın 28-i Tiflisdə Azərbaycan Xalq Cümhuriyyətinin yaradıldığını elan edir və Milli İstiqlal bəyannaməsi imzalanır. Azərbaycan xalqının tarixində ilk parlamentli respublika olan Azərbaycan Xalq Cümhuriyyəti bütün Şərqdə, o cümlədən Türk İslam dünyasında ilk demokratik, hüquqi və dünyavi dövlət nümunəsi idi. Cəmi 23 ay yaşayan Xalq Cümhuriyyəti dövründə bir sıra vacib qərarlar yerinə yetirilir. Ordu yaradılır. Azərbaycan dili dövlət dili elan edilir. İlk ali təhsil müəssisəsi olan Bakı Dövlət Universiteti təsis edilir. Qadınlara seçki hüququ verilir. Azərbaycan tarixində mətbuatın ilk hüquqi əsasları, mətbuat haqqında nizamnamə yaradılır. Cümhuriyyət süqut etdikdən, Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra bir müddət Lahıcıda qalır. 1920-ci ilin avqustunda həbs edilir. Rəsulzadə həbsdə olarkən Stalin onunla görüşür. Siz nə öldürüləcək, nə də ömrü boyu həbsxanalarda çürüdüləcək bir insansınız. Məncə sizə azadlıq verilməlidir deyir. Məhəmməd Əmin Stalinin əmri ilə həbsdən azad edilib Moskvaya göndərilir. 20-ci əsrin ilk illərində Stalinlə Rəsulzadənin apardığı mübarizənin hədəfi çarizm olduğu üçün yaxın münasibətləri olur. Lakin sonradan Rəsulzadə bu ideyalara tamamilə əks mövqedə dayanır. O Stalinlə olan yaxın əlaqələrini 1954-cü ildə Türkiyədə Dünya qəzetində nəşr etdirdiyi Stalinlə İxtilal Xatirələri adlı əsərində yazır. Sonradan Rəsulzadənin bolşeviklər və Sovet hakimiyyəti əleyhinə kəskin fəaliyyəti Stalini narahat edir. Rəsulzadənin də Stalinin sonrakı fəaliyyətinə münasibəti mənfi olur. Baxmayaraq biz vaxtilə dost olmuşuq, lakin Stalin türk-tatar xalqlarının qəddar və quduz düşmənidir. Türkiyədə mühacir olduğu dövrdə 1923-cü ildə İzmirdə Rəsulzadənin Azərbaycan Cümhuriyyəti Keyfiyyəti Təşəkkülü və Şimdiki Vəziyyəti kitabı Atatürk mükafatına layiq görülür. Həmin kitabın bir nüsxəsini Atatürk öz şəxsi kitabxanasında saxlayır. Lakin Türkiyənin Sovet dövləti ilə olan münasibətləri, həmçinin ölkə daxilindəki siyasi vəziyyətlə bağlı Atatürkün mühacirlərə qarşı mövqeyi dəyişir. Rəsulzadənin nəşr etdiyi qəzet və jurnalların yayımı qadağan olunur. Türkiyəni tərk etmək məcburiyyətində qalan Məhəmməd Əmin bir də 1947-ci ildə geri qayıdır, Türkiyə vətəndaşlığı alır. 1953-cü ildə Azərbaycan jurnalında Atatürkü qurtulan Şərqin simvolu adlandırır. Böyük ictimai-siyasi xadim olan Rəsulzadə İkinci Dünya müharibəsi vaxtı Adolf Hitlerlə görüşməsə də Almaniya hökuməti ilə əlaqələr qurur. Başlıca məqsədi sayı 70 minə qədər olan Azərbaycanlı əsiri xilas etmək olur. Eyni zamanda Rəsulzadə Azərbaycanın yenidən müstəqil olması üçün konsepsiya hazırlayır. Lakin Hitlerin bunda marağı olmadığını anlayır. Həyatının böyük bir qismini mühacirətdə və mübarizələrdə keçirən Rəsulzadənin ailəsi dəhşətli faciələrlə üz-üzə qalır. Bir zamanlar dost münasibətində olmalarına baxmayaraq, Stalin Rəsulzadənin ailəsini sürgünə göndərir. Həyat yoldaşı Ümbülbanu xanım 19 yaşında güllələnən oğlunun ölümü ilə barışa bilməyərək 1940-cı ildə sürgündə vəfat edir. Qızı Lətifə öz qızı ilə birlikdə donaraq ölür. İkinci qızı Xalidə sürgündən qaçıb Bakıya qayıtsa da, sonrakı taleyi naməlumdur. Ailə üzvlərindən yalnız Azər sağ qalır. Ömrünün axırına qədər Qazaxıstanda yaşayır. Azərin oğlu Rais Azərbaycanın əməkdar rəssamıdır. Ankara Universitetinin Cəbəci xəstəxanasında şəkərli diabet xəstəliyindən müalicə alan Məhəmməd Əmin Rəsulzadə 1955-ci il martın 6-sı uğrunda ailəsini, həyatını qurban verdiyi Azərbaycanın adını 3 dəfə söyləyərək əbədiyyətə qovuşur. Ankarada əsri qəbirstanlığında torpağa tapşırılır. Məhəmməd Əmin Rəsulzadənin dostu, silahdaşı Məhəmməd Kəngərli onun ölümünü bu cür xatırlayır. Rəsulzadə vəfat edəndən bir qədər sonra üzündə ay işığına oxşayan qəribə bir nur dolaşırdı. Biz hamımız onun üzünə heyrətlə baxırdıq. Çünki dünyadan köçən insanın üzünün nuru hədsiz parlaq idi.